İslamda pir, nəzir anlayışı yoxdur. Bunu ilahiyyatçı yazar Tural İrfan deyib. O bildirib ki, Quran başda olmaqla heç bir İslami mənbədə belə faktlara rast gəlinmir. Bu sadəcə olaraq İslam dinini qəbul etmiş xalqların, millətlərin sonradan öz milli adət-ənənələrinə uyğun olaraq İslam dinini də uyğunlaşdırması nəticəsində müqəddəs hesab olunan yerlərin bəzilərinin ziyarətgaha çevrilməsi nəticəsində baş vermişdi. Belə ki, ölkəmizdə də müxtəlif pirlər, həqiqi pirlər və pir adı ilə quraşdırılmış yerlər var və son dövrlərdə də daha çox vüsət alıb ki, burada pul yığırlar. Nəzir adı ilə, sədəq adı ilə, müxtəlif yollarla, müxtəlif insanlar həmin pirdə deməli toplaşaraq müxtəlif məbləğlərdə orada büdcə toplayırlar, pul yığırlar və həmin pulların da şəffaf şəkildə xərclənməsi belə hesab edirəm ki, o aidiyyatı qurumlar tərəfindən də normal tənzimlənmir və həmin işə rəhbərlik eləyən ruhani və digər şəxslər tərəfindən də hesabatlı şəkildə, şəffaf şəkildə, xalqa aydınlaşdırılmış şəkildə istifadə olunmur. Adını qoyurlar ki, güya ki, həmin pirlərin genişləndirilməsi üçün istifadə edirlər və yaxud da ki, kimsəsiz insanlara yardım edirlər. Lakin mən qətəminliklə qeyd edirəm ki, bunun heç biri baş vermir. Həmin şəxslər özləri, öz maddiyyatları üçün o vəsaiti toplayırlar, özlərinə şərait yaradırlar. Həmin pirlərdən din adı ilə, belə deyək ki, sözün əsl mənasında dələduzluq yolu ilə xalqın vəsaitini mənimsəyirlər, xalqın həssas yerindən su istifadə eləyərək. Hətta pirlərə, ziyarətgahlara yığılan pullardan milli maraqlarımıza, dövlətçiliyimizə zidd bəzi qüvvələrdə yararlanır. Deyən ilahiyyatçı qeyd edib ki, bəzi ziyarətgah rəhbərləri xarici qüvvələrin təsiri altındadırlar. Hətta həmin pulların ehtimallar var ki, təhlükəli yerlərə, mənbələrə istifadə olunması halları da mövcuddur. Yəni ki, həmin işə rəhbərlik eləyən şəxslərin özlərinin də əksəriyyəti, belə deyək ki, harasa xarici qüvvələrə təsiri altında olan insanlardır. Belə deyək ki, öz niyyət və məramlarının təbliğatında həmin vəsaitdən su istifadə edirlər. Ümumiyyətlə, mən bir daha qeyd edirəm ki, yəni pirlərdə pulun toplanması dinin alverə, biznesə çevrilməsi halıdır. Bu, qətiyyən İslam dininin əleyhinədir. Bu, belə deyək ki, mövcudluğunda buddizmlə, bütpərəstlikdən qaynaqlanan bir məsələdir. İslam dinində müxtəlif, belə deyək ki, kasıblara, imkansız insanlara yardım etmək üçün başqa vasitələr var, zəkat var, xüms var, sədəqə deyilə, yəni imkansız adamlara, imkanlı insanların əl tutması halları var ki, bunun üçün də heç bir pirə və ziyarətə pulun toplanmasına ehtiyac yoxdur.